Dünya aləm vecinə olmayan maşın. Çünki burada Toyota və hibrid var. Sonda isə yaranan bir, ortaya çıxan bir Prius. Yəni problem zad vecinə deyil də bu maşının. Hara istəyirsən sür. İstəyirsən bunu off-road kimi sür, istəyirsən şəhər içi sür, istəyirsən uç bunu ilə. Yəni bu maşının problem vecinə deyil. Ustaların da bu maşından zəhləsi gedir. Çünki bu maşın ustalara getmir. Və əlbəttə ki, sərfiyyat da öz yerində. Sərfiyyat da ki, heç nə. Nə bilim hansısa balaca litr, qram belə yanacaq içən bir maşındır. Söhbət hibriddən gedirsə. 2017 model və 5900 manat. Bu maşının qiymətidir. Əlbəttə ki, ilkin ödənişdən söhbət gedir. Buna hələ zəmanət də verilir. Zəmanət. Yəni bu maşına zəmanət verilir sözünü eşidəndə mənim əslində gülməyim gəlir. Çünki bu maşının nəyinə zəmanət verəsən? Bu elə özü zəmanətdir də. Yəni ömürlük zəmanətdir. Amma ki, əlbəttə ki, formal olaraq, rəsmi olaraq Avto Express Baku bu maşına da zəmanət verir. Rulevoyuna, korobkasına, motoruna. Ya bundan artıq nə istəyirsiniz? 055 411 97 97, 055 413 97 97. Həm ailə maşını, həm şəxsi istifadə üçün, həm taksilərdə çapılması üçün, yəni bundan ideal maşın mənə elə gəlir ki, yoxdur.